Salam əziz tamaşaçılar. Azərbaycanda ilk internet televizyon olan Kanal 13 internet televiziyasının efirində hoş gördük sizi. Sizinlə hər çərşənbə olduğu kimi bu çərşənbə də mən Ülviyə Mevlan güclü cins verilişində görüşürük. Güclü cins verilişinin bugünkü mövzusu gender və psixologiyadır. Qonağımız isə regional psixologiya mərkəzinin psixoloqu Xatirə xanım Səfarovadır. Hoş gəlmisiniz Xatirə xanım. Təşəkkür edirəm. Tamaşaçılarımıza isə xatırlatmaq istərdim ki, verilişimiz canlıdır və onlar canlı olaraq verilişimizə Skype vasitəsilə qoşula bilərlər. Belə ki, TV kanal 13 ünvanı vasitəsilə, Skype vasitəsilə canlı olaraq qoşulub suallarını verə bilərlər. Həmçinin saytımızda SMS yazın bölməsində sual və şərhlərini qoya bilərlər. Həmçinin Facebook istifadəçiləri də canlı olaraq Facebookda elə olarkən öz sual və şərhlərini saytımızda qoya bilərlər. Xatir xanım, çox xoş gəlmişsiniz bir daha. Mövzumuz xatırlatdığım ki, dediyim kimi gender və psixologiyadır. Yəni bugün biz istərdim ki, gender münasibətlərinin psixoloji aspektləri, yəni həm ailədə kişi və qadınlar arasında, həm də cəmiyyətdə sosial cinslər kimi, yəni bu mövzuda istərdim müzakirələr aparaq. Bilirsiniz, Ülviyə xanım, əslində çox aktual bir mövzuya toxunmuşsunuz. Yəni ki, bu mövzu hal-hazırda Azərbaycanda çox qabaq şəkildə öz əksini tapmaqdadır. Yəni, müəyyən təzaslarla. Mən deyərdim ki, ümumilikdə götürsək, olduğu kimi, yəni kiçik bir məqamdan yanaşmaq lazımdır ki, mütləq birinci ailədən yanaşmaq lazımdır ki, ailədə kişi və qadının psixologiyasından və onların durumundan, həyat tərzindən, yaşam tərzindən baxsaq daha rahat olar. Və ümumilikdə götürsək, kişi və qadın prinsipindən yanaşsa, bunlar özü fərqli-fərqli bir yəni cinslərdən ibarətdirlər və onların düşüncələri də hardasa fərqlidirlər. Yəni kişi düşüncəsi və qadın düşüncəsi, kişi davranışları və qadın davranışları belə özlüyündə çox fərqli bir yanaşmadan ibarətdir. Baxsaq ki, məsələn, orqanik hətta durumda belə kişilərin hətta maddələr mübadiləsi kişilərdə belə fərqli gedir, qadınlarda tam fərqli gedir və o da qalsın ki, düşüncə, bəli, düşüncə tərzi tamamilə bəli, fərqli gedir. Hətta kişilər yalnız beyninin bir sol sağ beyin aktiv daha işləyir, qadınlarda isə hər iki beyin kürəciyi daha aktiv işləyir. Yəni baxsaq ki, bəli, orqanik durumlardan da baxsaq ki, qadınlar kişilərdən daha tez hardasa inkişaf edirlər və daha tez qərarlar verməkdə çətinlik çəkmirlər və hətta beyində analitik zonalar var ki, onların 13-ü analitik qızlarda, qadınlarda 13 analitik zona var, kişilərdə isə 7-yə qədərdir bu analitik zona. Yəni, bəli, müəyyən məqamlarda, müəyyən mövzularda, hətta ailə tərzində belə kişilər və qadınlar bir-birinlə dil tapa bilmirlərsə, bu onların, necə deyim, müəyyən məqamlara gəlib çatmaması, müdrikliyin olmaması və hətta psixoloji məqamları aça bilməmək. Baxmayaraq ki, mən dedim ki, vurğuladım ki, qadınlarda 13-ə qədərdir analitik zona. Yəni, bundan istifadə etməyi bacarmamaqdan dolayı qadınlar öz hüquqlarını tapdaqaltı edirlər və yaxud da öz hüquqlarını bilmirlər, davranış düşüncə tərzini düzgün istiqamətə yönəldə bilmirlər və bu durumların nəticəsi təbii ki, konfliktlərlə yəni çox... Bir istəyirəm, sözü kəsəm. Yəni, o, çox maraqlı bir məqam qeyd edirlərsiniz bu qadınlarda 13 analitik bəli, zona. Beyində olan analitik amma zona. Amma belə bir fikir gəzir ki, yəni, kişilərin analiz etmə qabiliyyəti daha güclüdür. Bilirsiniz, yox, əslində qadınların analitik yəni qabiliyyəti daha aktivdir nəinki kişilərdə. Gəlin mən sizə xırda bir primer məsələni çəkim. Kişilər və qadınlar hər ikisi bir otağa daxil olarkən kişilər yalnız bir məqama nəzər sala bilərlər və otura bilərlər, ancaq düşüncələrə dala bilərlər. Qadınlar isə oturduğu bir məqamda çox hətta xırda aboyun məsələn cırığına və hətta ən xırda detallara qədər belə diş həkiminə getdiyi durumda mitistranın əynindəki ən xırda pomada rənginə qədər, hər xırda detallara qədər qadınlar onu görə bilərlər. Yəni, o 13 bəli, o analitik zonanın daha yəni çox inkişaf etməyindən irəli gəlir və eyni zamanda yəni qadın və kişi psixologiyası tam fərqli bir yanaşmalardır, tam fərqli bir durumlardır. Yəni ola bilməz ki, məsələn, kişinin düşüncəsini qadın da eyni cür düşünsün. Yox, kişi düşünür tam fərqli, qadın tam fərqli düşünür. Yəni, boş yerə deməyiblər ki, qadınlar kişilər gözləri ilə sevir, qadınlar qulaqları ilə. Yəni, ona görə ki, onlar qulaqlarından sevirlər ki, onların eşidərək, onları analiz edərək, düşünərək onlar daha çox, necə deyim, hiss edirlər. Nəinki
kişilər. Ancaq kişilər ancaq bir necə deyim, bir görərək onu analiz edirlər və o istiqamətdə də qalırlar. Ancaq baxsaq ki, bəli, ailədə baş vermiş münaqişələrin tərzi, mən istərdim ki, belə bir nüanslara toxunmaq ki, daha çox yəni ki, konfliktlər nədən yaranır? Və mən onu misal üzərində, məsəl üzərində sizə açıqlamaq istərdim. Gəlin baxaq. Ailədə maddi durum azalıb və hardasa maddi durum biraz sıxıntılıq verir insana, həm kişiyə, həm qadına. Qadın bu an nə edir? Qadın bu an kişini daha çox məsuliyyətə yönəldir. Yəni, get qazan prinsipini irəli sürür və sən qazanmalısan. Yəni, özünü tərcih edir bu hissədən və ancaq yönəldir kişinin üzərinə bütün məsuliyyəti. Və bu zaman belə bir strategiya yaranır ki, kişi düşünür ki, əgər qadın məni yükləyirsə, məni düşünmədən və yaxud da o tam şuuraltı gedir bu proseslər. Yəni, mən əgər burada məsuliyyət daşıcısıyamsa, mən əgər bu strategiyanı irəli sürməliyəmsə, bütün məsuliyyət mənim üzərimdədirsə də, onda mən də ona başqa istiqamətdən yanaşım qadına. Və qadına öz strategiyasından yanaşaraq... Deməli, səlahiyyət məndədirsə də, bütün məsuliyyət məndədirsə də, yalnız mən qazanıb, mən dolandırmalıyamsa ailəni və təbii ki, qadının, yəni, necə deyim, irəli sürdüyü prinsipdən doğarkən, yəni, kişidə belə bir prinsip əmələ gəlir ki, o zaman sən də evdə oturacaqsan və uşaqlara baxacaqsan. Yəni, bu ona haqlarının daha çox olduğu fikrinə gətirir. Necə? Demək, qadın o strategiyanı irəli sürərkən ki, sən qazanmalısan, get qazan, flankəsdən zəif yaşayırıq və yaxud da necəsə də bu prinsipdən doğan, yəni kişinin davranışı qadına qarşı şuuraltı olaraq dəyişir birbaşa. Və o qadını deyir ki, o zaman sən də evdə oturacaqsan, uşaqlara baxacaqsan və daha çox ev işlərində məşğul olacaqsa, çıxma, işləmə, onun xoşladığı bir durumlardan hətta məhrum etməyə başlayır. Bu zaman nə baş verir? Keçirik ikinci strategiyaya. Onların arasında belə bir konflikt baş verir ki, bir-biriləri ilə konflikt və onlar ən xırda detallardan belə başlayırlar məsələni qabartmağa. Məsələn, çay niyə soyuq gətirdin və yaxud da ən xırda detallarla obyekt axtarılır və o obyektin üzərində öz aqressiyalarını ora tökülür və bir müddətdən sonra keçirik üçüncü strategiya. Üçüncü strategiyada artıq tam əks istiqamətə gedirlər. Kişi başqa istiqamətə, qadın başqa istiqamətə fikirlərində. Məsələn, qadın özünü daha çox axtarır seriallarda, daha çox istəyir ki, özünü tapsın hansısa bir padruqalar, rəfiqələrinlə bir yerdə görüşdə özünü tamamlamaq istəyir. Haradasa öz xoş hisslərini kompensasiya etmək istəyir başqa bir durumlara. Bu zaman isə bəli, yəni kişilər bu tam başqa istiqamətə, kişi başqa istiqamətə baxır, qadın başqa istiqamətə baxır və nəticədə gəlib çıxırıq ayrılma nöqtəsinə. Və ayrılma nöqtəsinə gəlib çıxanda isə təbii ki, evlatlarımız daha çox əzab çəkir. Yəni uşaqlar boşanmış ailələrin uşaqları bəli çox hardasa, yəni travmalı uşaqlar olur. Yəni mənfi tərəfləri çoxdur. Bəs siz az təminatlı, yəni gəliri az olan maddi durumu aşağı olan ailələrdə bu misal çəkdim. Amma belə hallar da olur ki, yəni ailədə heç bir maddi problem yoxdur. Amma yenə də belə ailələrdə problemlər olur. Hətta mən bu yaxınlarda bir misal eşitdim Türkiyədən. Yəni bizdə də yəqin ki, bilmirəm, yəqin ki, bizdə də belə hallar var. Çox elmi dərəcəli bir şəxs kişi xeylağının xanımına göstərdiyi, yəni etdiyi, necə deyirlər, bu döyülmə filan, yəni zorakılıq. Bəli. Yəni maddi problem də yoxdur. Çox intellektual səviyyə malik şəxsdir, amma yenə də daha çox bu xanımlara qarşı dinə görə deyirəm ki, yəni xanımına qarşı zorakılıq tətbiq edir. Təsəcə belə ailələrdə nədir bu? Nə baş verir ki, bax bu kişini bu zorakılığa vadar eləyir? Ümumiyyətcə, Elvə xanım, baxsaq ki, ailələrin düzgün motivi, yəni seçim zamanında, seçim ərəfəsində düzgün seçimlər etməlidirlər. Əgər bir ailə kimisə göstərişi ilə ailə qurursa da, ananın göstərişi ilə məsələn heç özü bəyənmədən onu qadın olsun, alım. Yəni ailə motivi bilirsiniz hansı istiqamətdə qurulur? Tək ki ailəm olsun və salam. Yəni evdə xörəyimi bişirən, yeməyimi hazırlayan və yaxud da paltarlarımı yuyan bir qadın olsun. Bu prinsipdən ümumiyyətcə, yəni bu motiv düzgün olmalıdır. Əgər o motiv ilk gündən düzgün seçilmirsə də,
dolay yollarından hansısa problemlər öz əksini tapacaqdır. Yəni, hətta qadın nə qədər yaxşı qadın olsa da və yaxud da, necə deyim, ancaq göstərişlə də, sadəcə, necə deyim də, yəni, ananın fikrinlə oğlan evlənibdir, bu cür durumlarla olursa da, yəni, orada da öz mənfi təsirlərini tapa da bilər, tapmaya da bilər təbii ki. Ancaq o ki, hallar ki, onda, məsələn, siz misal çəkdiniz ki, maddi durum əla, çox şey yaxşı tərzə, lakin problemlər var, bəli. Bu, sırf psixoloji problemlərdir. İnsanın hansısa problemi, belə deyək, enerji itmir, bir haldan başqa hala çevrilir. İnsan əsəbləşirsə, ağlayır və yaxud da özünü başqa bir, necə deyim, özünə qapanır, hansısa bir durumlarla üzləşir və yaxud da qorxursa qaçır, sevinirsə gülür. Emosiyalara bədən cavab verir, reaksiyalarla cavab verir və insanın həyatında baş vermiş hər hansı bir travmalar, hər hansı bir hadisələr o insandan itmir. İnsanın daxilində bəli, fırlanır demək olar ki və o obyekt axtarır, məqam axtarır ki insanda hansısa bir an olsun ki, o anın üzərində mən öz aqressiyamı çıxardım. Ola bilər ki, həmin ailələrdə insanın daxili problemləri var. Daxili problemlərindən dolayı o öz, necə deyim, aqressiyasını ən yaxın insanına tökmək istəyir. Və yaxud da ola bilər işdə psixososial problemlər. İnsan, məsələn, baxaq ər-arvadlara ki, ailəyə ki, ər işləyir, səhərdən axşama qədər gəlir, evə gələn kimi də qadın başlayır deyinməyə və yaxud da hansısa bir uşaqlara sən niyə baxmırsan, niyə vaxt ayırmırsan, niyə zaman ayırmırsan. Xırda bir durumlardan belə artıq ailədə münaqişələr yəni yaranır və o ailədə yaranmış münaqişənin o işdə aldığı gündəlik mənfi, negativ enerjisini yer axtarır ki, harasa töksün, o aqressiyasını çıxartsın və o aqressiyanı çıxarda bilməyəndə konfliktlərlə çıxar. Dolar. Başa düşürsünüz? O situasiyanı insan adətən tamamlamaq istəyir. Məsələn, ola bilərmi ki, gülməli hadisə olsun, insan sadəcə baxsın, gülməli də özün bilirsən ki, sənə xoş təsir edir. Gülməli də ancaq sən gülmürsən. Yox, bu, yəni ki, anormal bir haldır da, düzdür. Və yaxud da, yəni anormal olmasa da, yəni ki, sən içindən gülmək istəyirsənsə, mütləq sən onu reaksiyalarında bildirməlisən. Və eləcə də kişi-qadın münaqişələrində, hansısa bir problem varsa, yaşanıbdırsa da, o səndən mütləq çıxmalıdır. Əgər o yer tapıb çıxa bilmirsə də və yaxud da kompensasiya olmursa da, məsələn, idmanla məşğul olmur, öz kateksis, psixologiyada ona kateksis deyirlər. Yəni, kateksis olmursa da bu insan hansısa bir durumlarla o konfliktlərə üz verir. Yəni, baş verir ki, konfliktlər daha çox yəni baş verir ailələrdə. Biz, Xatirə xanım, bayaq çox gecəl qeyd elədiniz bu qadın, ailədə kişi-qadın münasibətlərində o strateji yanaşmanı qadınların kişiyə deyir ki, bəli, get pul qazan. Və məsuliyyəti atır kişinin üzərinə. Və elə yaranır, yəni, və kişidə elə bir his yaranır ki, elə fikir formalaşır ki, əgər bu pul qazanmağa qazanmaq bunun məsuliyyətidirsə, deməli, ona daha çox haqq verir də, belə deyək ki, əgər belə demək mümkünsə. Bəs ola, bəs deyə bilərikmi ki, bu əslində uşaqlıqdan həm kişilərin, həm qadınların tərbiyəsində də yəni bunu nəzərə almaq lazımdır. Əlbəttə ki. Ola bilsin ki, heç bir tələb etmək yoxdur. Bayaq qeyd elədik, yəni maddi durumu çox qaydasında olan və yaxud intellektual, hər kisi intellektual müəyyən səviyyə malik olan. Amma onlarda niyə görə bu zorakılıq baş verir, anlaşılmazlıq baş verir? Ola bilərmi ki, onların tərbiyəsində kişi, məsəl üçün, daha çox tərbiyə olunub ki, hə, sən kişisən, sənin hüquqların daha çoxdur və yaxud əlbəttə sən qadınsan, sən... Əlbəttə ki, ailədən... Kişilədir, onu qulaqmasan, insan formalaşır yalnız ailədə. Ailə insanı necə formalaşdırırsa da və ananın tərbiyəsi xüsusən önəmlidir. Ana insanı hansı formada formalaşdırırsa da o öz əksini müəyyən yaş devrlərində mütləq göstərəcək. Məsələn, 15 yaşına çatanda uşaq oğlan uşağıdırsa da ola bilər ki, o fikirlərini daha çox yönətsin yəni, üzr istəyirəm, eyni cinsli insanlara və yaxud da şizofrenik durumlara qədər gəlsin, çıxsın. Yəni, düzgün tərbiyə olmadıqda belə bir hallarla rastlaşmaq olur. Və eyni zamanda bu insanda o düzgün yanaşma forması düzgün olmadığına görə hətta ailədə belə, ailə qurarsa da belə mütləq öz mənfi tərəflərini, mənfi əks təsirlərini göstərəcək. Heç nə qədər də insan intellektual səviyyəyə malik olursa olsun, onun daxili problemləri həll olunmayıbsa da mütləq öz əksini işdə, ailədə, düşdüyü mühitdə belə öz əksini tapacaq və göstərəcək.